Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 14 iyun saat 14:30 radələrində Respublikanın şərq ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti qeydə alınır. Lakin bəzi yüksək dağlıq və dağətəyi ərazilərdə ara bir zəif yağıntılı hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif şimal-şərq küləyi izlənilir. Radarın prognostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində Respublikanın şərq ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi, lakin bəzi yüksək dağlıq və dağətəyi ərazilərdə ara bir yağıntılı olacağı proqnozlaşdırılır.